Burada mən necə girin? Cənab inspektor, burada niyə saxlamısınız? Vallahi. Burada niyə saxlamısınız? Mən 1.1 xəttini tapdalamalıyam sizə. Vallahi. Mən 1.1 xəttini, bax ora keçmək istəyirəm, düzdürmü? 1.1 xəttini indi tapdalamalıyam, cərimə yazacaqsınız mənə, düzdürmü? Ha. Mən indi ora nə tərk edeyim? Sən burada... Yo, mən bax bu yolu... Yo, siz əslində döngədə olmaz saxlamaq, qanunla. Sən bizə bunu... İrad tuturam, bəli, çünki mən ora girməliyəm. Bir nöqtə bir xətti tapdalamalıyam. Onlar sahib adamdır, ya sizdən ağızlı adamdırlar. Onlar qanun riayət eləmə, mən qanun riayət eləm, qardaş. Qanun riayətə tutsun burada kameraya. Yox, bir nöqtə bir xətti nöqtə tapdalamalıyam. Bir nöqtə birə sən de tutsun burada bu şeyə. Qardaş, mən bu yolu dönməliyəm, bir yolu getməli deyiləm, əzizim. Buradan keçir, da deyirəm. Bəs mən də onu deyirəm ki, müəllim, burada saxlamayın da, biraz qabağda saxlayın ki, cəmaat bir nöqtə bir xətti. Yoldaş sürücü, ki.